Salam əziz dostlar, kanalıma xoş gəlmişsiniz. Əgər hələ də kanalıma abunə olmamışsınızsa, mütləq kanalıma abunə olun və mənə dəstək olun. Və videomu sonuna qədər izlədikdən sonra əgər bəyənsəniz, mütləq və mütləq videonun altındakı bəyənmə düyməsini basın. İndi isə sizə göyərtili yuxanı necə hazırladığımı göstərəcəm. Əgər xəmir yoğurmağa vaxtınız yoxdursa, və yaxud da tez bazar bir yeməyi hazırlamaq istəyirsinizsə, onda bugünkü videom sizin köməyinizə çatacaq. Bu yeməyi üçün hər öz sevdiyi göyərtilərdən istifadə edə bilər. Mən bugün yeməyim üçün göy soğandan, turşəngdən, şomudan, keşnişdən, şüyüddən, nanədən istifadə etdim. Əvvəlcə göyərtiləri yaxşıca təmizlədim, yudum və gördüyünüz şəkildə xırda-xırda doğradım. Aş süzənə qoydum ki, göyərtinin suyu tamamilə süzülsün. 2-3 parça pendiri sürtkəcin iri gözündən keçirtdim. Və qaba biraz duru yağ tökdüm. Yuxalarımızı yağlamaq üçün bizə lazım olacaq. Və gördüyünüz kimi dönər lavaşından istifadə etdim. Çünki həm nazik olur, həm dadlı olur və paçkanın içində 10 dənə olur. Əvvəla listin içini duru yağla yağlayıram. Və lavaşımızın birini listə qoyuram, üzərini yenə də duru yağla yağlayıram, lazım olan qədər göyərti tökürəm, pendirimizi tökürəm və duz istiot tökürəm. Və beləcə sonuncu qata qədər davam edirəm. Yəni, hər dəfə lavaş qoyuram, üzərini duru yağla yağlayıram, göyərtimizi, pendirimizi tökürəm və birazca da duz istiot tökürəm. Sonuncu qatımızda isə 10-cu lavaşımızı qoyuram və kənarlarını içəri doğru salıram ki, içi dağılmasın. Lavaşımızın üzərinə çəkmək üçün bir yumurtanın üzərinə biraz duru yağ tökürəm və sarı kök tökürəm ki, rəngi daha gözəl olsun. Və bunları yaxşıca bir yerdə çalıram. Lavaşımızın üzərinə kist vasitəsilə çəkirəm və sonda da üzərinə küncüt əlavə edirəm. Beləcə orta xodda sobaya qoyuram. Və zövqünüzə görə nə qədər istəsəz qızarda bilərsiniz. Və budur, lavaşımız hazırdır. Həm çox dadlı olur, həm də çox tez hazırlanır. Lavaşımızı yeməyə təqdim edərkən, yanında qatıq, şor və yaxud süzmə verə bilərsiniz. Əgər hələ hazırlamamışsınızsa, mütləq hazırlayın. Allah hər birinizin süfrəsini bol, ruzu bərəkətli etsin. Hazırlayan və yeyən hər kəsə nuş olsun. Gələn videolarımda görüşənə dək. Sağ olun.